Bir daha salam, hörmətli kanal izləyiciləri. Sizləri kanalımda görməyə çox şadam. Hüququn müxtəlif sahələri ilə bağlı, müxtəlif aktual hesab etdiyim məsələlərlə bağlı video paylaşımlarımıza davam edirik. Bugün təəssüf ki, cəmiyyətimizdə boşanmalar, nikahın, belə deyək, xitam verilməsi ile bağlı kifayet kadar mahkeme işler olur, kifayet kadar mübahiseler olur. Ve bu bakımdan belə işlere bakarken, belə işler əlaqədar olarak aktual meselelerden biri de birgə nikah dövründə kazanmış əmlakın taleyi, hansı əmlakın birgə nikah dövründə kazanmış əmlak hesab edilməsi, hansıların birgə nikah dövründə elde edilmiş əmlak hesab edilməməsi, cihiz əmlakının, kızın ziyaret eşyalarının taleyi, o cümleden bunun halledilmesi meseleleri aktualdır. Bugünkü mövzumuz er-arvadın birgə nikah dövründe kazanmış əmlakın hüquqi statusu ilə bağlı olacaq. Nəzərdə çatdırmaq istəyirəm ki, siz Vəkil Anar Məmişovun YouTube kanalındasınız. Növbəti videolarla daha tez xəbərdar olmaq, daha tez onları izleyebilmek için kanalıma abone olabilirsiniz, videolarımı beğenebilirsiniz ve daha çok şahsın bu paylaşımlardan məlumatlı olabilmesi için onu paylaşabilirsiniz. Gəlin, bugünkü mövzumuz neye həsr olunub, onunla bağlı belə deyək, məlumat verməyə devam edelim. Qeyd eləmək lazımdır ki, qanunvericilik er-arvadın əmlakının iki formasını, belə deyək, iki formasını fərqləndirir. Bunlardan biri er-arvadın birgə nikahdə qazanılmış əmlakının müqavilə rejimidir və ikincisi isə qanuni rejimidir. Yəni bunu sadə dillə izah edək. Yəni qanunvericilik tərəflərə nikaha daxil olarkən, nikaha daxil olmamışdan əvvəl və yaxud da nikahdan sonra müqavilə, yəni nikah müqaviləsi bağlamaq səlahiyyəti verir. Nikah müqaviləsi əmlakın hüquqi statusunu müəyyən edən sənəddir. Yəni, siz bu müqavilə vasitəsilə əmlakın bölgüsünü həyata keçirə bilərsiniz, o cümlədən onun hüquqi statusunu müəyyən edə bilərsiniz və həmçinin nikaha xitam verilərkən onun hansı qaydada bölünməsini müəyyənləşdirə bilərsiniz. Yəni bu azadlıq verir. Yəni sizin özünüz həm fərqli müəyyən edə bilirsiniz. Məsələn, belə deyim, müqavilə şərt qoya bilərsiniz ki, bu ev qadına qalacaq, bu ev kişiyə qalacaq və yaxud da hamısı qadına qalacaq, hamısı kişiyə qalacaq və uşağımıza verəcək və yaxud da fərqli-fərqli məsələlər. Mən bu gün daha çox birgə nikah dövründə qazanmış əmlakın qanuni rejimi ilə bağlı danışacağam. İstər ailə məcəlləsində, istərsə də mülki məcəlləmizdə qeyd olunur ki, er-arvadın nikah dövründə əldə etdikləri əmlak onların birgə mülkiyyəti hesab olunur. Bu nə deməkdir? Yəni, həmin əmlak ərin adına alınıb, arvadın adına alınıb və yaxud da ər işləyib, işləməyib, qadın işləyib, işləməyib. Yəni, bunundan asılı olmayaraq, nikah dövründə əldə olunmuş əmlak tərəflərin birgə mülkiyyətidir. Amma bunun üçün bir neçə qanunvericilik əsas müəyyən edir və bu həmin əmlakın birgə nikah dövründə qazanmış əmlak olması üçün 3 əsas olmalıdır. Bunlardan birincisi, həmin əmlak məhz nikah dövründə əldə olunmalıdır. Yəni, nikah dövründə əldə olunmuş əmlak dedikdə biz rəsmi nikahı nəzərdə tuturuq. Yəni, qanunvericilik bizim qanunvericiliyimiz nə faktiki nikahı, nə də dini nikahı tanımır. Yəni, sizin aranızda olan nikah rəsmi dövlət qeydiyyatında alınmalıdır ki, siz birgə nikah dövründə yaşamış şəxs o hesab olunasınız və burada sizin birgə nikah dövründə qazanmış əmlak hüququ baxımından qiymətləndirilsin. Yəni, birincisi həmin əmlakın nikah dövründə əldə olunmasıdır. İkinci əsas, həmin əmlakın er-arvadın birgə təsərrüfatı nəticəsində əldə olunmuş gəlirlərin əldə olunmasıdır. Yəni,
Ola bilər ki, məsələn, nikaha daxil olarkən kişinin evi var, 5 otaqlı və həmin evi satır, müəyyən borclar onu verir və gedir yenidən 2 otaqlı bir mənzil alır. Burada baxmayaraq ki, həmin əmlak nikah dövründə əldə olunub, o birgə təsərrüfat ilə əldə olunmuş gəlirlər hesabına əldə olunmadığı üçün, yəni nikahdan artıq əvvəl olmuş əmlakın satışı ilə əldə olunduğu üçün həmin əmlakın qanunvericilik bölgüsünü həyata keçirilmir. Üçüncü bir əsassa həmin əmlakın əvəzli əqdlərlə belə deyək, şəxsi mülkiyyətə keçməsidir. Yəni əvəzli əqdlər dedikdə siz həmin əmlakı alarkən onun əvəzində nəsə bir əmlak ödəyə verə bilərsiniz, pul verə bilərsiniz. Yəni belə bir hal varsa həmin əmlak birgə nikah dövründə qazanmış əmlak sayılır. Qanunvericilik birgə nikah dövründə əldə olunmuş əmlaklarla danışarkən hansı əmlakların birgə nikah dövründə əldə olunmadığını da belə deyim öyrədir. Bunlar nələrdir? Tərəflərin nikaha daxil olarkən hər birinə məxsus olan əmlak. Yəni siz nikaha daxil olarkən sizin eviniz, avtomobiliniz, daşınar daşınmaz əmlakınız, hər nəsə varsa, onlar hamısı sizin mülkiyyətinizdədir. Və burada bir məsələni qeyd edeyim. Yəni bu aspektdən cehiz əşyaları qadın tərəfindən belə deyək, evlənikdən sonra alınan ev əşyaları və ya s. yəni cehiz əşyaları bunlar qadına məxsusdur. Çünki o nikahdan nikaha daxil olarkən şəxsin özü tərəfindən əldə olunub. Həmçinin qanunvericilik əvəzsiz əqdlərlə, müxtəlif əvəzsiz əqdlərlə, bağışlama və s. ilə əldə olunmuş əmlakları, o cümlədən vərəsəlik qaydasında keçmiş əmlakı da birgə nikah dövründə qazanılmış əmlak hesab eləmir. Yəni siz nikaha daxil olarkən sizin belə deyək, hansısa qohumlarınızdan biri və yaxud da yaxınlardan biri sizə müəyyən əmlak bağışlaya bilər və yaxud da hər hansı bir yaxın qohumunuzun rəhmət getməsi nəticəsində vərəsəlik qaydasında əmlak keçə bilər və bu əmlak birgə nikah dövründə qazanılmış əmlak hesab edilmir. Amma bu qeyd olunan əmlakları qanunvericilik müəyyən hallarda birgə nikah dövründə əldə olunmuş əmlak kimi qiymətləndirə bilir. Bunun üçün həmin nikah dövründə həmin əmlakın dəyərini tənasübsüz sürətdə artıran işlərin görülməsini qanunvericilik müəyyən edir. Məsələn, hər hansı bir məsələn torpaq sahəsi var və bu vərəsəlik qaydasında keçib, siz o torpaq sahəsində ev tikirsiniz və artıq baxmayaraq ki, o torpaq vərəsəlik qaydasına keçib yaxud əvəzsiz əqdlərinə keçib, o əmlak birgə qazanmış əmlak hesab oluna bilər. Və yaxud da bir otaqlı mənzil var, bir otaqlı həyət evi var. Siz nikah dövründə onu artırırsınız, 5 otaq edirsiniz. Yəni burada da həmin əmlakın dəyərinin tənasüb sürətdə artırılan xidmətlər görsənilir. Buna görə də həmin əmlak birgə nikah dövründə qazanmış əmlak hesab edilə bilər. Digər bir məsələ, bu tərəfli qanunvericilik qeyd edir ki, tərəflərin şəxsi belə deyək, istifadəsində olan əmlaklar da birgə nikah dövründə qazanmış əmlak hesab olunmur. Yəni bura geyim əşyaları və s. yəni hansı ki, bu birbaşa şəxsi, məsələn, ola bilər telefon olsun, geyim olsun, çanta olsun, hansı ki, yəni şəxsi əşyalar, bunlar bölünmür. Amma qanunvericilik burada qızıl zinət əşyalarını istisnidir. Yəni qızıl zinət əşyaları qanunvericiliyin tələblərinə görə birgə nikah dövründə alınarsa o bölünə bilər. Amma burada bir məsələni qeyd etmək lazımdır. Yəni biz qeyd etdiyimiz kimi hədiyyə verilən əmlaklar bölünmür, o tərəfə məxsusdur. Yəni burada toyda, nişanda, hər hansı bir ad günündə və yaxud da toyun il dönümü və s. yəni bu hallarda hansısa ki qadına və yaxud da kişiyə hansı qızıl zinət əşyaları hədiyyə olunursa, həmin əmlaklar da bölünmür. Yəni o tərəflərin hər birinin hansı kimə hədiyyə olunubsa, həmin şəxsdə qalır. Digər bir məsələ bu payların müəyyən edilməsi məsələsidir. Yəni qanunvericilik qeyd edir ki, bu əmlak birgə nikah dövründə almış əmlak tərəflərin birgə mülkiyyəti hesab olunur və qanunvericilik burada bərabər payları müəyyən edir. Amma müəyyən hallarda məhkəmə uşaqların mənafeyini nəzərə alaraq bərabər olmayan payları müəyyən eləyə bilər. Gəlin bir qədər də bu birgə nikah dövründə əldə olunmuş əmlakın bölgüsünün hansı qaydada həyata keçirilməsi ilə bağlı danışaq. Bu bölgü istər nikah dövründə, nikah pozulma ilə bir yerdə nikah pozulmaq və yaxud da nikah pozulduqdan sonra
tərəflərdən birinin iddiası ilə məhkəmə qaydasında və yaxud da tərəflərin belə deyək, bağladığı notarial qaydada sazişlə bölünə bilər. Bu halda qanunvericilik bu tələbi irəli sürmək üçün 3 illik iddia müddəti müəyyən edir. Yəni siz öz hüququnuzun pozulduğunu bildiyiniz və ya bilməli olduğunuz andan 3 il ərzində birgə nikah törətmə qazanmış əmlakın bölünməsi ilə bağlı iddia irəli sürə bilərsiniz. Bu məsələ ilə bağlı danışarkən bir halı da qeyd edeyim. Yəni bugünkü gün praktikada bir sıra problemli məsələlərlə biz qarşılaşırıq. Bunlardan biri qanunsuz tikililərdir. Yəni qanunsuz tikililər nəzərə alın ki, bu dövlət qeydiyyatına alınmadığı üçün həmin əmlakın bölgüsü müəyyən deyil. Yəni siz gecə qondu deyilən belə deyək və ya qanunsuz tikililə bölgüsünü həyata keçirə bilməzsiniz. Digər bir məsələ etibarnamə ilə əldə olunmuş əmlaklar. Yəni olur ki, bundan əvvəl video paylaşımda mən etibarnamənin əldə olunmuş faktiki alıq-satıq müqavilələrinin problemlərini, məsələlərini qeyd eləmişdim. İstəsəz, yəni həmin videoda tanış ola bilərsiniz. Yəni etibarnamə mülkiyyət hüququnu yaratmır. Yəni etibarnamə əmlakın idarə olunması üçün verilir. Yəni ola bilər ki, avtomobil və yaxud da torpaq, ev, hər hansı bir belə deyək, mülki etibarnamə deyilən generalni davernus deyirlər, belə deyək, el arasında. O ilə hesab edirsiniz ki, almışsınız. Yəni o əmlak nə heç bir belə deyək, mülkiyyət hüququ yaratmadığı üçün həmin əmlakın bölgüsünü də həyata keçirə bilməzsiniz. Digər bir məsələ, biz tez-tez rast gəlirik ki, nikah dövründə əldə olunmuş əmlaklar tərəflərdən birinin adına olmur. Yəni olur bu hər hansı birinin qardaşının, bacısının, atasının, anasının adına alırlar. Yəni burada da problem ola bilir və həmin əmlak tərəflərin birgə nikah dövründə qazanmış əmlak kimi bölünə bilmir. Ona görə də siz gələcəkdə yarana biləcək problemlərdən sığortalanmaq üçün nikah dövründə əldə etdiyiniz əmlakı alarkən bir neçə məsələlərə diqqət etməlisiniz. Birincisi, həmin əmlakın məhz əvəzli əqdlərlə alındığına baxmalısınız. İkincisi, həmin əmlakın məhz sizdən ər və ya arvadın ikinizdən birinin adına rəsmiləşdirildiyini görməlisiniz. Yəni bu üçüncüsü isə və məhz alıq-satqı müqaviləsi bağlamalısınız. Etibarnamə yox. Yəni bu hallar gələcəkdə problem yarada bilir. Digər bir məsələ bu birgə nikah dövründə qazanmış əmlakın idarə olunması məsələsidir. Yəni qanunvericilik qeyd edir ki, birgə nikah dövründə qazanılmış əmlaka tərəflərin razılığı ilə satıla bilər, bağışlana bilər, dəyişdirilə bilər, yəni onunla bağlı hər hansı bir əqd bağlana bilər. Amma burada qanunvericilik qeyd edir ki, əgər həmin əmlak daşınar əşyadırsa, yaxud məsələn qızıl zinət əşyalarıdır və yaxud da hər hansı bir televizordur, və yaxud da bir mebeldir və yaxud nikah dövründə əldə olunmuş hər hansı bir daşınar əşyadırsa, bu zaman qanunvericilik qeyd edir ki, bunu ilə bağlı hər hansı bir müqavilə bağlayarkən qanunvericilik digər şəxsin, yəni ər arvadın kim satmasının asılı olmayaraq digər şəxsin razılıq verilmiş hesab olunur. Yəni bu nə deməkdir? Məsələn, ola bilər ki, sizi nikah dövründə əldə olunmuş qızıl zinət əşyaları var, yığırsınız ki, gələcəyə təminat üçün. Hər hansı bir yoldaşınız sizdən xəbərsə aparıb əmin əmlakı satıb. Yəni burada qanunvericilik qeyd olunur ki, sizin razılığınız verdiyiniz ehtimal olunur. Amma daşınmaz əşyalı ilə bağlı qanunvericilik qeyd edir ki, daşınmaz əmlak və yaxud da dövlət qeydiyyatına alınmış daşınan əşya, məsələn avtomobil. Bunu satılarkən qanunvericilik digər tərəfin notarial razılığını tələb edir. Əgər belə razılıq yoxdursa, siz həmin müqaviləni mübahisələndirə bilərsiniz. Yəni bunu da tez-tez rast gəlirik. Məsələn, tərəflər arasında mübahisə qızışan zaman müxtəlif üsullarla həmin əmlakı keçirdilər öz yaxın qohumlarının adına və yaxud da formalara satırlar. Siz bunu müəyyən edirsinizsə, həmin müqaviləni etibarsızlığını məhkəmədə deyə qaldıra bilərsiniz. Bu zaman əgər həmin əmlakı alan şəxs vicdanlı əldə edəndirsə, məhkəmə müəyyən hallarda o müqaviləni etibarsız saymır ya tərəfə, amma iddia qaldırmaq həmin əmlakın dəyərinin yarısı ilə belə deyək, tələb olunması ilə bağlı iddia qaldırmaq üçün tərəfə hüquq müəyyən eləyir. Bu məsələlər birgə nikah dövründə qazanmış əmlakların
hüquqi statüsü ilə bağlı belə deyək, zəruri hesab elətdiyim məsələlər idi. Çalışın nikahınız daim olsun, bu problemlərlə rastlaşmayasınız. Amma hər ehtimal öz belə deyək, gələcəyimizi təminat altına almaq üçün bu videoya baxıb nikah dövründə əldə olunmuş əmlakın hansı necə əldə olunmasını məsələsini, həm də onun hansı qayda bölünməsi məsələləri ilə bağlı tanış ola bilərsiniz. Bugünkü mövzu barədə bu qədər. Siz Vəkil Anar Məmişovun YouTube kanalındaydınız. Bir daha sizlərdən kanalıma abunə olmağınızı, videolarımı bəyənməyinizi və daha çox şəxsin bu paylaşımlarından belə xəbərdar ola bilməsi üçün onu paylaşmağınızı xahiş edirəm. İstər bu mövzu ilə bağlı, istər digər hansı mövzularla bağlı sizi maraqlı olduğunu hesab edirsinizsə, onu şərh bölümündə qeyd edə bilərsiniz. Çalışacağam sizlərin suallarınıza hamısını cavablandırım. O cümlədən aktual hesab elədiyim məsələlərlə bağlı gələcəkdə maarifləndirici videolar paylaşım. Dikkatiniz için çok sağ olun.